hamısı işsizlikten şikayetlendi. Praktiki bak indi yadıma salsam indi yüzden artık belki de daha çok gaziyle rastlaşmışım da. Yakin çok olur. Gel saya bakın. Praktiki onların içinde 100 nəfərdən 1-2 nəfər işləyir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə hərbi ekspert, psixoloq Azad İstəzadədir. Azad müəllim, xoş gördük sizi. Çox sağ olun, salam əleyk. Azad müəllim, artıq Rusiyanın Ukraynaya hücumu 5-ci aydır ki, davam etməkdədir. Çox gərgin döyüşlər getdiyi barədə mətbuatda məlumatlar yayılır. Son durumu necə dəyərləndirirsiniz? Döyüş bölgələrində Ukrayna qoşunları üstün mövqedədir, yoxsa necə? Hal-hazırda, belə deyək də, hərbi dinləndisi əməliyyat pauza yaranıb. Lisiçansk şəhərini Ukrayna ordusu tərk edəndən sonra Rus ordusu ora girib və ondan sonra belə deyək də, nə Rus ordusunun hücum eləməyə gücü var. Nə Ukraynanın əks hücumə keçməyə gücü var. Amma bu pauzadan Ukrayna ordusu çox səmərəli istifadə edir. ABŞ-dan gələn o raket sistemləri HIMARS adında çox dəqiq vuran sistemdir və uzaqlığı da 70 kilometrdən 110-a qədərdir. Dəqiq hələli deyilər göyə 70 kilometrə vurulan gəlib, amma istisna etmirəm ki, gələcədə daha uzağa vuran raketlər gələcək və o cəmi 4 sistem gəlib və keçən həftə 3-ü də gəlib. O hardasa 7-9 dənə təxminən dəqiq məlumat yoxdur. Ukrayna onlardan çox səmərəli istifadə edib Rusiyanın hərbi anbarları, kazarmaları və ordu qərargahlarını vurur. Təxminən 24-25 belə dəqiq belə deyək, zərbə vurulub və əsas Rus ordusunun əsas belə deyək, aləti, ona od dalğası deyirlər, artilleri ilə dayanmadan Ukrayna mövqelərin şullayırlar, sonra hücumə keçirlər. Və sursat olmayan yerdə və benzin olmayan yerdə nə tanklardan, nə toplardan yaxın günlərdə çox da istifadə edə bilməyəcək. Deməli, əlavə o anbarlar haradasa qurulmalıdır və s. Üstünlük, hələli, belə deyək də, paritetdən danışa bilərik. Ukraynanın daha müəssir, daha dəqiq silahı daha var. Amma azdır. Rusiyada tərsinə müəssir silah qutarıb, onlar 60-cı illərin tankların, topların, hətta raketləri Sovetdən qalma və Sovetdə hətta istifadə olunmayan, ambarlarda yığılan raketlərdən istifadə edir. Amma keyfiyyət baxımından, Ukrayna ordusu keyfiyyət baxımından güclənir. İstisna etmirəm ki, xaricdən gələn silahlar kifayət qədər gəlsə, Ukrayna əks hücumə də keçə bilər. Azad mən, Ukraynanın prezidenti Zelenski ölkənin cənub ərazilərini işğaldan azad etməklə bağlı əmr verib və məlumata görə 1 milyonluq döyüş qüvvəsi toplanır. Sizcə, Ukrayna ordusu buna qadirdirmi? Cənubdakı əraziləri işğaldan azad edə biləcəkmi? Bu sualı gəlin belə iki yerə. Bugün 1 milyonluq ordunu Ukrayna belə deyə döyüşə ata bilməz, sadəcə 1 milyonluq silahı yoxdur. 1 milyon orduya silah yoxdur. Maksimum bugün Ukrayna 200-300 min silah altına silahlanmış qoşun çıxarda bilər. Amma yaddan çıxartmayaq ki, cəbhə boyu sərhəd həddindən artıq böyükdür. Ukrayna məcburdur qoşunu Belarus sərhədində saxlamağa, çünki heç kim qarantı vermir ki, sabah oradan təzədən Kiyev uğrunda hücum olmayacaq. Pridnestrovya Moldova sərhədində məcburdur saxlamağa, orada Rus qoşunları var və döyüşdə təxminən real cəbhə zonasında təxminən yəqin 50-70 min
ordu döyüşür, rotasiya olunmaqla və s. Cənubda Xerson istiqamətində axırıncı bir ay ərzində hardasın iyunun ortasından Ukrayna yavaşcadan irəliləyir. Əks hücum həlim ona demək olmaz, o daha çox belə deyək, desöy termindən əks hücum hərəkətləri. Əks hücum əməliyyat həlim deyil, əks hücum hərəkətləri. Plus Ukrayna şəhərləri, Ukrayna ordusu şəhərləri vurmur. Və məcburdur, ancaq belə deyək də, yavaş-yavaş yerli əhali, Xersonda kifayət qədər yerli əhali qalıb, Xerson ətrafında da balaca şəhərlərdə, həmin Melitopolda və s. Və onlar yavaş-yavaş sadəcə o Xersonu mühasirəyə almaq istəyir, praktiki Dnepr çayına çıxıblar. Xersondan Ukrayna mənbələrinə istinad edib deyə bilərik ki, elan edirlər ki, Snapper tüfəngdən baxanda Xerson görünür. Təxminən o yaxınlıqdadır. Amma Xersona hələm girməyə və ya da onu mühasirəyə götürməyə kifayət qədər gücü yoxdur. Çünki Donbassda da məcburdur. Ən güclü hərbi qruplaşma elə Donbass istiqamətindədir. Onlar da axır döyüşlər ki, aparır da peşin. Dediniz ki, Ukraynanın 1 milyonluq qoşun toplamaq üçün silahı yoxdur. Ancaq bu barədə məlumatı Ukrayna Müdafiə Naziri Reznikov yayıb, Azərbaycan mətbuatı ona istinadən məlumat yayıb. Bəs bu halda bu məlumat nə əhəmiyyət daşıyır? Mən belə deyərdim də, bu haradasa kontekstdən çıxarma bir ifadədir. Reznikov demişdi ki, biz 1 milyon ordunu döyüşə hazır edə bilərik. Silah yoxdur. Söhbət təkcə avtomatdan gedmir, söhbət ağır silahlardan da gedir və s. 10 minə yaxın Ukrayna döyüşçüləri hal-hazırda Britaniyada hazırlıq keçir. 3 aylıq hərbi hazırlıq. Deməli, yavaş-yavaş Ukrayna ordusu güclənir. Silah gələndə, ehtiyatda da kifayət qədər adam var. Bəzilər çağırış, səfərbərliyi ilə daha hazırlıq keçir. Bəziləri sadəcə evdə oturub, onları elə geyindirmək, yedizdirmək, belə deyək, silah vermək və s. Bu hamısı gözləyir, haçan belə deyək, xaricdən yavaş-yavaş kömək gələcək. Gəlir, amma az miqdarda gəlir və sözsüz ki, o praktiki olsa döyüşə atılır. Yeri gəlmişkən, hazırda Ukrayna ordusunun əhval ruhiyyəsi, psixoloji durumunu necə dəyərləndirirsiniz? Mən Ukrayna belə deyək də, döyüşçülərin qiymətləndirə bilərəm ancaq görülən videoroliklərdən. Sözsüz ki, istisna olunmur ki, o biraz propaganda xarakterdə daşıyır. Amma mülki Ukraynlı vətəndaşlarla, əsasən də psixoloqlarla onlar üçün seminarlar keçirdirik, təlim, öz təcrübəmizlə bölüşürük. Onlar hamısı bir mənalı deyir ki, burada variant yoxdur. Bu müharibədə bizim uduzma, hansısa torpaqları vermə variantımız yoxdur. Biz axıracan döyüşəcəyik. Bu xanımlardır. Kim Kiyevdə yaşayır, hansısa o Harkivdə yaşayır, şəhərə raketlər düşür, onlar ölümlə rastlaşır, müharibə qurbanları ilə işləyirlər hal-hazırda, o cümlədə Buçadan, Qastomildən və s. Onlar deyirlər ki, biz nə qədər bizi öldürsələr də biz təslim olmayacaq. Buradan təxminən ordu da əhalinin əhval rüyəsindən qidalanır. Ordu, əhali başlasa deyinməyə ki, niyə lazımdır və s. Sözsüz ki, ordunun motivasiyası enəcək. Əhali isə tərsinə və hətta bugün Zelenski istəsə də, halbuki istəmir, istəsə də danışıqları başlamağa və hansısa razılığa gəlmək, xalq yəqin ki, buna qarşı çıxacaq və istisna etmirəm ki, onu devrədə bilərlər. Ukrayna xalqı sülhdən danışmağa mənə belə gəlir ki, hazır deyil.
Ukrayna xalqının bu əzmkarlığı nəticəsində müharibənin qalibi olması ehtimalını nə dərəcədə görürsünüz? Baxır, qələbə nə adlandırırıq? Mənim üçün, mən hesab edirəm, Ukraynanın böyük qələbəsi olardı ki, 24 fevral vəziyyətinə qayıtsın. Ukraynalar özləri deyir, yox, 14-cü ilin sərhətinə qayıtmalı, Krımı və Donbasla Luganskı da azad eləməli. Biz ondan sonra Rus ərazisinə girməyə fikrimiz yoxdur. Onlar bunu belə görür. Amma real baxsaq, yəqin ki 24 fevral belə deyək də şərti deyə sərhədlərinə Ukrayna çıxsa, Donbasla Krımı çox güman ki, Qərbin belə deyək də köməyi ilə danışıq formasında hansısa çıxış yola tapmaq olar. Amma bugün Ukrayna, mən danışdığım Ukraynlı jurnalistlərlə və o cümlədə bəzi politologlarla, onlar hələn hətta buna çox da razı deyirlər. Yəqin məlumatınız var, Zelenski bəyan edib ki, tərəfdaşlarımız silahları vaxtında çatdırsa, ilin sonuna kimi çox şey həll olunur və müharibəni dayandıra bilərik. Faktiki realdır. Realdır. İyul döyüşləri göstərdi ki, Rusiya, belə deyək də, Donbas, Lugan, Donbaski deyək də, Luganskı, Donetsk vilayətləri. 5 ay ərzində Rus ordusu cəmi 30 kilometr irəliyə bilib. Şəhərləri darmadağın edə-edə cəmi 30 kilometr irəliyib 5 ay ərzində. Və sözsüz ki, praktiki deyə bilərik ki, Rus ordusu məqlub olub, uduzub. İndi oradan, buradan, hətta çırmalardan insanları yığırlar, ÇVK deyirlər, Wagnerları atırlar döyüşə və s. Regular ordu praktiki qalmayıb, silah da azdır. Ona görə avqustun axırına qədər də oradan silah gəlsə, Ukrayna əks hücuma keçə bilər. Herson vilayəti azad edib Qaradəniz sahilinə çıxa bilər. Və belə halda ilin axırına qədər doğrudan da Rusiya sadəcə real danışıqlara gedib torpaqları qaytarmağa razılıq verər. Hazırki mərhələdə Rusiya ordusunun psixoloji durumu nə dərəcədədir sizin fikrinizcə? Yəni, müharibəni davam etdirməyə qüdrəti çatacaq səviyyədədirmi? Gəndə deyim də, rəsmi məlumatlar, sözsüz ki, rəsmi Moskvadan gələn məlumatlara inanmaq olmaq. Amma Rusiya müxalif mənbələri, mətbuat mənbələri və haradasa Ukrayna və Qərb mətbuata baxsaq, fəvarih daha yüksəkdir. Özlərinə güllə vurub, yaralı kimi özlərini dürüzə vermək çoxdur. Getməkdən, kontraktları pozmaqdan imtina edirlər. Çağırışçılar gizlənirlər. Rusiya vilayətlərində, bəlkə də siz də eşitmişsiniz, haradasa o da bir 20-dən artıq vayinkomatları yandırıblar və vayinkomatı yandırmaqla sənədlər də yanır və çağırışçıları tapmaq və s. çətin olur. Və söhbət təkcə çağırışçıdan getmir. Vaxtilə müharibədə, hərbi hissədə, hərbi qulluqda olan hansısa hərbi peşəyə malik olanları da axtarıb çağıra bilmirlər. Çünki sənədlər də... Axırı məhv olunurdu. Hə, məhv olunur. Və plus haradasa 2 həftədir ki, çox cürbəcür mənbələrdən məlumat gəlir ki, kolonlardan, çürmalardan vaxtilə hərbi qulluqda olanları axtarırlar və onları azadlığa buraxmağa söz verməklə çalışırlar, orduya yıxsınlar.
Azad müəllim, hazırda ölkə daxili vəziyyət, yəni Qarabağda vəziyyəti necə dəyərləndirirsiniz? Bilirsiniz ki, Ermənistan silahlı qüvvələri tez-tez Azərbaycan, Ermənistan dövlət sərhədində atəşkəsi pozurlar. Məncə bu belə deyək də hansı qüvvələr deyə demək çətindir. Amma ilk növbədə bu cəbhə zonasında ya da sərhəddə təhribatlar ilk növbədə Paşinyana təzidi ki, sülh müqaviləsi bağlanmasın, dəhliz məsələsi həll olunmasın. Azərbaycan tərəfi hər bir iki varianta hazırdır. Ya diplomatik yolla müqavilə bağlanır və bütün məsələlər, o cümlədə sərhəd məsələsi və dəhliz məsələsi həll olunur, İki tərəfin razılığı ilə yox, orada hətta indi bir az sakitləşib, iyunda yadınızdadırsa etiraz aksiyaları gedirdi, Bəli. Revanşist müxalif başını qaldırmışdı və orada nəsə siyasi mövqe dəyişsə, Azərbaycan ordusu bugün bir sıxılmış projin kimi hazırdır bütün məsələləri gücün istifadə etməklə tam məsələni həll etmək. Və yada salaq ki, elə Fərrux kəndi və Fərrux dağı da elə onun nümunəsidir. Real deyək də o zona sülh məramların nəzarəti altında olmalı idi. Azərbaycan ordusu irəlilədi, daha əlverişli mövqe tutdu və faktı ki, yada salaq ki, elə Fərrux dağından üstdən baxanda Xocalı da görünür, Xankəndi də görünür. Deməli, lazım olsa belə hərəkətləri biz davam edə bilərik. Azad müəllim, elə bu müharibədən, ölkədəki vəziyyətdən söz düşmüşkən, müharibə iştirakçılarının, qazilərin vəziyyətinə də toxunmaq yerinə düşər. Yəqin diqqət edirsiniz, mətbuatdan izləyirsiniz, son vaxtlar qazilərin, müharibə iştirakçılarının intihar hadisələri çox kəskin artıb. Deyilənlərə mətbuatda istinad etsək, 35-ə yaxın qazinin müharibə iştirakçısının intihar etdiyi deyilir. Elə bu günlərdə Sabirabad rayon icra hakimiyyətinin qarşısında bir qazi də özünə od vurub, Elvin Cəfərov adlı qazi. Bundan öncə də Şəmkir rayonu icra hakimiyyətinin qarşısında bir qazi özünə od vurmuşdu. Baxın, bu kimi hallar davam edir. Sizcə bu cür davam etdiyi halda bizim torpaqlarımızın hələ də işğal altında qalan hissəsinin işğaldan azad edilməsi bir problem yaratmayacaq ki, bizə? Belə deyək, ümid edirəm ki, problem yaratmayacaq. Amma o demək deyir ki, biz qazilərə diqqəti azaltmalıyıq. Onlar öz borclarını yerinə yetiriblər. Onlar öz işini yerinə yetiriblər. Və sözsüz ki, bütün cəmiyyət və dövlət onlara qayğını həddindən artıq çox eləməlidir. Nə qədər eləsək, azdır. Çox ağırlı problemdir. Bilirsiniz, mən indi humanitar sferada çalışıram, cürbəcür layihələrdə çalışıram. O biri təbəqələr, misal üçün, müharibədən zərər çəkmiş mülki cəmaat, müharibədən zərər çəkmiş uşaqlar, müharibədən şəhid övladlarına, hətta biz beynəlxalq təşkilatlarda işləyə bilirik, qrantlar ala bilirik. Qazilərə, hərbi belə deyək də, veteranlara, müharibə veteranlara beynəlxalq təşkilatlar heç görə belə deyək də, birbaşa kömək etmir. Və deməli, kömək etməyə iki mənbə var. Cəmiyyət və dövlət. Və biz hamımız bu işə qoşulmalıq. Və nə qədər də eləsək, başa düşməliyik ki, belə insidentlər olacaq. İlk növbədə, belə deyək də, qazilərə yerlərində kömək etmək lazımdır. Hər bir qazi kənddən gəlib bura müraciət edə bilməz. Hə, mən qaziləri, belə deyək də, kassadan keçirmirəm, elan etmişəm, qazilər hamısı havayı qəbul olunur.
Ama onlar bircə məsləhətlə, konsultasiyayla məsələ həll olunmur. Bəzən dərman lazımdır, bəzən hansısa ayrı sosial problemlər var. Rayonlarda işlə təmin olunma, iş problemi var. Hansısa peşəyə öyrətmək lazımdır. Çoxsu cavan uşaqlardır, 18-20 yaşında. Bəziləri heç ali savadı da yoxdur, təkcə məktəb qutarıb. Deməli, xüsusi kurslar açılmalıdır. İstər kompüter kursları, istər hansısa ayrı kurslar, biz bunlara peşə verməli və işlə təmin edilməli. Belə bir statistika gətirim. Mən bu problemi üstün örtmək istəmirəm, amma real statistika belədir. ABŞ ordusu 20 il ərzində Afqanistanda olub. Və sözsüz ki, bu 20 il ərzində nə qədər veteran və onların arasında nə qədər yaralı və qazi olub. Onların arasında bu 20 il ərzində 10 minə yaxın suiqəstlər olub, intihar ediblər özlərini. Düz bu, hər bir müharibədən sonra böyük bir problemdir. Başa düşürük hələm də ki, ABŞ-da yəqin sosial proqramlarda daha güclüdür, humanitar proqramlarda daha güclüdür. Onların belə deyək də sığortaları da, pensiyaları da daha yüksəkdir. Amma bu problem onsuz olur. Bu problemlə rastlaşacaq və get-gedə çoxala da bilər. Deməli, biz hamımız bununla bağlı nəsə etməliyik. Bəlkə mütəxəssislər yığışmalıdır. Söhbət təkcə psixoloqlardan getmir. Sosioloqlar da, həkimlər də, dövlət işçiləri də və s. hansısa formanı tapmalı. Hə, rehabilitasiya mərkəzlər var, amma azdır və o yardım evinə çatmalıdır. Söhbət maddi yardımdan getmir, maddi də yardım olmalıdır. Amma psixoloqlar gedib yəqin kənddə də işləməlidir. Onlarla maraqlanmalıdırlar, onların problemlərini həll etməli. Başa düşürük ki, bəzən onların iddiaları reallıqdan daha yüksəkdir. Amma yada salaq ki, 3 il öncə hamımızın arzuladığımız Şuşa real deyildi. Onlar fantastik bir iş elədilər. Real olmayan şeyi həll elədilər. 3-4 il öncə biz heç kimimiz inanmazdıq ki, 22-ci ildə Şuşaya velosipedlə idmançılar gedəcək. Bunu da kim eləyib? Bu həmin qazilər idi. Onların sahəsində bu baş verib. Və deməli, biz bu qazilərimizə təkcə belə deyək də maddi yardım göstərməklə məsələ həll olunmayacaq. Onları real mülki həyata qaytarmalı. Bunlar insan öldürür. Olsun erməni, insan öldürür. Bunlar ölümlə rastlaşır. Bunlar özləri az qalmışdı ölsündə. Bunlar dostlarını itirib. Və indi gəlir qayıdıb mülki həyata qayıtmaq istər psixoloji, istər fiziki çox və çox çətindir. Üstəlik də sosial problemlər. İcra hakimiyyətlərinin qarşısında bu qazilərin intihara cəhdləri ilə göstərir ki, bunlar sosial problemdən dolayı icra hakimiyyətlərinə etiraz olaraq bu hadisələrə əl atırlar, intihara cəhd edirlər. Yəni, bu hansı ki, konkret faktlar üzrə icra hakimiyyətlərinin qarşısında özünü yandıran qazilər var. Sabirabad icra hakimiyyətinin qarşısında, Şəmkir icra hakimiyyətinin qarşısında baş verən faktlar var. Bu faktlar üzrə həmin icra başlarının barələrini də bir tədbir görməli deyilmi? Belə deyək də sözsüz ki hər bir intihar hal üzrə istər ölümlə nəticələnib ya da ölümsüz, istintaq işi açılır və məcələdə belə bir maddə var intihara təhrik etmək. Deməli, bunu yəqin istintaq göstərəcək. Amma bir məsələ var da, indi biz də belə deyək də, qazilərlə rastlaşanda, kəndə də gedəndə, onlar da gələndə, heç də onlar bizlə şirin danışmırlar. Əsəbi danışırlar, tələb edirlər, səslərin qaldırırlar, bəzən kobudluq edirlər. Amma onlarla dil tapanda, onlarla mülayim danışanda, sakitləşəndə, sonra deyək, yox, mən sizə görə demir, demək, ümumiyyətlə problemi. Deməli, yəqin ki, bu icra hakimiyyətlərin tərkibində
Niye de hiç olmasa bir psikolog olması ve onları ya da daha mülayim rəftar eləyən məmurları da hazırlayıp kurs keçirdib, yani müəllimlərin içindən vesaire. Bəzən belə deyək də, bu müraciət eləyənlərin 70%-i diqqət istəyir. Onları normal düzgün qəbul eləsən, onları növbədə gözlətməsən, onu qovmasan, kobud cavab verməsən, heç olmasa belə faciəvi hallar baş verməz. Heç olmasa ümid verir. Bir gün nəsə edə bilmiriksə, heç olmasa yolun göstərir. Amma orada da çox düzgün rəftar eləmək lazımdır. Aldadıcı ümid də vermək olmaz. Ya get, bir aydan sonra məsələ həll olunacaq. Bir aydan sonra həll olunmasa gəlib özünü yandıracaq. Deməli, ümid verməlik ki, balı, bu bir aya düzələn deyil. Bunun üzərində məşğul olacağım. O qazi mənə inansa ki, mən onun işi ilə məşğul olacağım. Mən onu, bizdə belə bir ifadə var da, yola vermirəm, amma problemi həll etməyə istəyirəm. Sabah sonra deyəcək, başa düşürəm ki, misal üçün, mənim süzdüyüm deyil, amma gördüm ki, ürəklə çalışdınız mənə kömək eləmək. Amma biz hamımız, biz görəndə ki, bizi yola verirlər, bu bizi əsəbləşdirir. Sizə də qazilərdən soxçuman kimi müraciət edənlər olur. Onların müraciətlərində məmurlardan narazılıq, biganəlik hallarını müşahidə edirsinizmi? Məmurlardan da, tibbi köməkdən də, pensiya məsələsidir, qospitalda lazımlı kağız tapa bilməməyi, əsasən hərbi komissarlıqda sənədləşmə problemləri, ən qədər problemlər yaradır. Amma hamısı işsizlikdən şikayətlənir. Praktiki, indi yadıma salsam, indi 100-dən artıq, bəlkə də daha çox qazi ilə rastlaşmışam da, yəqin çox olar, gələk saya baxın. Praktiki onların içində 1-2 nəfər işləyir. 100 nəfərdən 1-2 nəfər işləyir. Yəni bu onu deməyə əsas verir ki, ölkə əhalisinin əksəriyyəti işsizdir. Yox, o onu göstərir ki, işləyən yavaş-yavaş problemin özü həll eləyir. Daha önce məni müraciət etmir. İşləyən gedib öz Bakıya gəlmir pulsuz konsultasiya. Gedir elə orada rayonda həkimdə müalicə alınır və s. Bunun imkanı var, özünə dərman vaxtında alır. Mənim yanıma onca çıxılmaz vəziyyətdə olan da gəlirlər. Siz pulsuz müayinə edirsiniz? Tam pulsuz. Tam pulsuz. Özü təkcə mən yox. Kifayət qədər praktiki biz müharibə vaxtı işimizi başlayanda ahali ilə işləməyə, orada işləyən bütün komanda, mən bilirəm ki, qaziləri cürbəcür mərkəzlərdə işləyirlər. İndi yığışmışdı bir komanda kimi. Cürbəcür yerlərdə işləyirlər. Praktiki hamısı pulsuz, qaziləri pulsuz qəbul edir. Hansı layihə çərçivəsində yoxsa? Yox, yox. Layihə yoxdur da. Qazilərə layihə yoxdur. Bizim özümüzün təşəbbüsüdür. Çox sağ olun Azad müəllim, təşəkkür edirəm.